Qəbələ rayonunda 2000 vanda iri gövdəli ağacların aşması nəticəsində təhlükəli vəziyyət yaranıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Belə ki, Bakı-Qəbələ magistral avtomobil yolunun Qəbələ rayonunun Bəndam qəsəbəsi ərazisindən keçən hissəsində iri gövdəli ağacın aşması və nəticədə magistral yolun bağlanması barədə daxil olmuş məlumat əsasında Fövqəladə Hallar Nazirliyinin Şimal Qərb Regional Mərkəzinin xilas ediciləri çağırış ünvanına cəlb olunublar. Xilas edici müvafiq vasitələrlə aşmış ağacın hissələrlə kəsərək yoldan götürülməsini, bununla da magistral yolda sərbəst hərəkətin bərpasını təmin ediblər. Bundan başqa, mərkəzin xilas ediciləri tərəfindən Qəbələ şəhəri İsmail bəy Qutqaşınlı küçəsində vətəndaşa məxsus fərdi yaşayış evinin üzərinə aşmış ağac hissələrə bölünərək götürülüb və yaranmış təhlükə aradan qaldırılıb.